Azərbaycan güləşçisi Əli İsayev qalib gəldi. Sizi döşəyinə dəvət olunur. Çəkisi 96 kiloqramada olan güləşçilər. Qırmızı geyimdə Les Zygman, Amerika Birləşmiş Ştatları. Gölgədə Aslanbek Əliyev, Rusiya. On mat C, please welcome wrestlers under 96 kilos in red singlet, Les Zygman from the United States of America. In blue singlet, Aslanbek Əliyev from Russia. Adı şəhərində Rusiya güləşçisi Cəlaluddin Qurbanəliyev qalib gəldi. On mat eight winner Cəlaluddin Qurbanəliyev from Russia. Adı şəhərində dəvət olunur. Çəkisi 74 kiloqramada olan güləşçilər. Qırmızı geyimdə Ahmet Qacımaqamedov Rusiya. Göy geyimdə Əşrəf Əliyev Azərbaycan. On mat eight please welcome wrestlers under 74 kilos. Ahmet Qacımaqamedov from Russia. Əşrəf Əliyev from Azərbaycan. Yeah.
Action, bro. Up, up. Up. Да, да, ты сюда должен идти. Okay. Thank you.
Up. Up. Blue. Пидушай, дорогой.